Bilirsiniz ki, tanımış Qarabağ döyüşçüsü, hüquqşünas Cavad Əhmədov Qarabağa qayıdıram devri altında bir hərəkət, bir təşəbbüs edibdir. Yurduma qayıdıram, Qarabağa qayıdıram. Yəni, ideyanın özü müsbət bir ideyadır. Məcburi köçkünlər 25 ildən çox söz yurtlarına bir dərgin düşüblər. Bu prosesi bir son qoymalıdır, nöqtə qoymalıdır və xalqın da içərisindən, köçkünlərin içərisindən təşəbbüs gəlir, gözümsüzlük gəlir. Həmin o gözümsüzlüyün bir ifadəsi də budur ki, mən qayıdıram yurduma, əli yalın, qayıdıram öz evimdə yaşamağa. O hüququ mənə heç kəs qadağan edə bilməz. Nə beynəlxalq qanununa, nə Azərbaycan qanununa, heç kəs mənim sizin qarşınızı keçə bilməz ki, o torbaq mənimdir, BMT-nin qərar, deyək ki, üzvü kimi bu torbaqlar bizimdir. Bütün beynəlxalq təşkilatları, ilaqa təşkilatları var, əzmə bizim ayırırlar. Ona görə də müsbət ideyadır və biz də həm Qarabağ təşkilatı olaraq, həm Qarabağ komitəsi olaraq, Qarabağ komitəsinə daxil olan təşkilatlar bu deyəni müdafiə elədi, bəyəndi ki, müsbət bir deyədi və elan olunmuşdu ki, sentyabr ayın düğündə bu yıl səhər saat 9-da Ağdam istiqamətində, Ağdam tərtət istiqamətindən, cəhbə xəttindən keçək, öz yurdumuza qayıdaq və biz də o çağırışa uyğun olaraq, yəni təşkilatçılarla elə bir ciddi təmasımız da yox idi. Amma təşəbbüsü dəstəklədiyimizə görə biz özümüz də yəni həm Qarabağ komitəsinin nümayəndələri olaraq, həm təşkilatların nümayəndələri olaraq Fənan Hüseyin, Nümayən, Şahik Süleymanov və digər həm komitəyə daxil olan, həm Qarabağ təşkilatı olan da saat 9-u deyilən yerdə olduq, keçdi. Yəni mən sizə deyim ki, sonra məlum oldu ki, bizdən başqa, bizim qrupdan başqa polis kordonunu yarıb keçə bilən olmuyubdur. Yəni bu, biz tez gəldik, keçə bildik, gelmiş vaxta gəldik daha doğrusu, tez yox. Polislərin nəsə diqqətsizliyi oldu, nəyəsə, yolcuları da biz yaxşı tanıyırıq. Ona görə də deyilən yerdə oldu saat 9-da, artıq gördük oradakı, oradan o tərəf, o tək çınar deyilir orada, Təzəkənd yaxınlığında, Ağdamın tərtlərinin arasında bir ərazidir. Orada artıq polis sıralanıqdır, yolu bağlanıqdır, maşınlar və yəni polis maşınları keçmək olmaz. Amma çatdı ora biz oradan bu tərəfə indi polisdən biz orada davam müharibəyəsi deyilik ki. Amma çox təəssüf ki, digər dəkin bu aksiya iştirakçıları, bu yurda qayıdıram təşəbbüsün iştirakçıları keçə bilmədilər, onların qarşısı kəsildi, onlar keçə bilmədilər və onları o tərəfdə, yəni o 4 yol deyilən ərazi var. Oradan o tərəfə Ağdamın və Bərdənin ərazisinə qarşılarını aldılar. Bizi tərtər polisinə apardılar və deməli, o birilərində Ağdamda Bərdə polisinə apardılar. Yəni, orada da söhbətimiz oldu, polis rəisi bizlə görüşdü, mövqeyimizi bildirdik, məqsədimizi, məramımızı bildirdik. Onları da inandırmağa çalışdıq ki, bu tövbəki Azərbaycanın maraqlarına cavab verən bir prosesdir. Və hesab edirik ki, bu məsələ davam etdirilməlidir. Davam etdirilməlidir, bütün Azərbaycan xalqının maraqlarına cavab verir. Məcburi köçkünlər öz torpaqlarına, öz yurtlarına qayıtmaq istəyirlər. Torpaqların azadlığını tələb edirlər. Beynəlxalq təşkilatlar da məsələ diqqətini yanaşmalıdır. Azərbaycan hakimiyyəti də başa düşməlidir. İnsanların təhlükəsi artıq dolub, əliyanın cəbhə xəttini keçib düşmənin üzərində yerimək istəyir. Hakimiyyət də bundan öz üçün nəticə çıxartmalıdır. Torpaqların işğaldan azad olunması üçün. Yəni, bax, əsərimiz bundan ibarətdir. Hesab edirik ki, müəyyən mənada öz məqsədimizə çatdıq və həm də onu demək istəyirəm ki, davamlı bir proses olacaqdır bu. Bir dəfə oldu, qurtardı, yox. Ola bilər ki, indi bizim də Qarabağ komitəsi olaraq təşəbbüslərimiz olsun bu istiqamətdə. Bilirsiniz, Qarabağ komitəsi Qarabağ azadlıq tələbinin daim gündəmdə saxlanması üçün yaradılıbdır. O vaxta qədər ki, Qarabağın işğalının azad olunması üçün ciddi real adımlar atılacaqdır. Və bu da o işlərin, o prosesin bir tərkib hissəsidir.